Həyat tərzinə baxın ki, daima həyat tərzinizi elə yaxşıya doğru bizimlə dəyişəsiniz. Bir-birindən dəyərli qonaqlarla maraqlı mövzular ətrafında səmimi söhbətlər. Vətən ondan da maraqlıdır. Hı. Doğru, dürüst, mehriban olaq, efir naminə yox. Qadın kövrəldi, kövrəlmə. Bax, bax, belə gözəl əslində hisslərdir, gözəl hisslərdir. Səmimi söhbətlər. Sevilən müğənnilərin təqdimatında qəlblərə yol tapan musiqi. Həftə içi hər gün saat 14:30-da həyat tərzini izləyin və bizi izləməyi unutmayın. Lider televiziyasına baxın ki, lider olasınız. Verilişin baş sponsoru Elfara Ailəvi İstirahət və Əyləncə Mərkəzi. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Verilişin sponsoru Art Dekor. Rahat yaşa, danışan dilimdir, ürək heç dinmir. Ürəyim ot tutub alışıb yanır, qəlbdəki bu məşəl niyə heç sönmür? Dedim unut məni, get rahat yaşa, danışan dilimdir, ürək heç dinmir. Ürəyim ot tutub alışıb yanır, qəlbdəki bu məşəl niyə heç sönmür? İsmin sənin olsun, ruhun mənimdir. Sevincin sənindir, kədərin mənim. Bütün kainatı vermişəm sənə. Yaxşısı sənindir, pisi mənimdir. İsmin sənin olsun, ruhun mənimdir. Sevincin sənindir, qəmin mənimdir. Bütün kainatı vermişəm sənə. Yaxşısı sənindir, pisi mənimdir. Mən uzun yolların yorğun yolcusu, çəkdiyim əzabın kimdir suçlusu? Ala gözlərindir, sərvi boyundur, yoxsa ki özümən xəbərim yoxdur. Mən uzun yolların yorğun yolcusu, çəkdiyim əzabın kimdir suçlusu? Ala gözlərindir, sərvi boyundur, yoxsa ki özümən heç xəbərim yoxdur. Bəsdir pərvanə tək alışdım yandım, hər saxta baxışa sözə inandım. Sən eşq məhəbbəti belə mi sandın, əhd-i ilqarını bir anda dandın. Bəsdir pərvanə tək alışdım yandım, hər saxta baxışa sözə inandım. Sən eşq məhəbbəti belə mi sandın, əhd-i ilqarımı bir anda dandım. Cismin sənin olsun, ruhun mənimdir. Sevincin sənindir, kədərin mənim. Bütün kainatı vermişəm sənə. Yaxşısı sənindir, pisi mənimdir. Cismin sənin olsun, ruhun mənimdir. Sevincin sənindir, qəmin mənimdir. Bütün kainatı vermişəm sənə. Yaxşısı sənindir, pisi mənimdir. Mən
ala gözlerindir, serve boyunudur. Yoksa ki özümen haberim yoktur. Ben uzun yolların yorgun yolcusu, çektiğim azabın kimdir suçlusu? Ala gözlerindir, serve boyundur. Yoksa ki özümen hiç haberim yoktur. Hafta sonudur. Beyler, siz tamaşaçılar, güzel dostum İzzet Bağırov'dan geldi. Bu güzel nağme, neler var neler yok, bu dakika size danışacağım. Ama biraz sonra. Ama gününüz aydın olsun. Hafta sonu sizinle görüşürüz. Arzu ederim ki hafta sonu sizin için çok hoş, uğurlu, ruzulu, bereketli ve sağlam olarak geçsin. Yani şembe ve pazar gününü arzuluyorum size. Ve tabii ki nöbeti haftada da öz arzularımı haftanın başlangıcında bildireceğim. Ama helalikse hafta sonu için sadece bir mevzumuz var. Sevirsiniz mi? Sevirsiniz mi? Eğer sevirsinizse 513-804 nömrələrinə zəng vurun, həm söhbət olaq. Ya da ki sevmirsiniz, deyin ki sevmirik. Sən mənə belə danışmamışsın axı. Mən belə danışmamışdım. Həftə sonu necəsiz? Allandım gətirmişdim. Belə, gözəl mövzu, gözəl qonaqlarım var. Mövzu, necə Zemfira xanım olur? Mən oxuya oxuya, mən oxuya oxuya mövzu dəyişildi. Mövzu oxuya oxuya ağlıma gəldi ki, görəsən sevirsiniz mi? Zemfira xanımın qarşısında başqa mövzu qoymaq olmaz ki İzzət. İzzət Bağırov mənim gözəl dostum. Dostum, qonağım və çox arzuladığım, səsinə qulaq astığım, mahlarına qulaq astığım və qulaq asa-asa sevdiyim. Sağ olun, çox sağ olun, qarşılıqlı. Xoş gəldin İzik. Deyir ki, gözlərdim Lamiyə gəlsin, mənə İzik orada desin, sonra görüşürüz. Orada durmuşam, gizlənmişəm orada. Gəldim, Lamiyə xanım gələndə Elçin mənə deyir ki, Lamiyə gəldi, görüşmürsən. Deyim, yox, gözlərəm desin, İzik necəsən? Mənim xüsusi bir İzik necəsən? Elə demişdi, yəqin öz aralarında danışan ki, mən oradan çıxmışam, deyirəm, İzik necəsən? Deyir, bana indi salam mələküm. Zemfira xanım Əliş qızı, gözəl musiqilərin söz yazarı, nəğməkar şair, sözlərin heç vaxt unutmadığım, hardan düşdün? Sən yadıma bu gecə deyən çox sözlər demiş sizə. İndi açıb hamısını desəm ağlayacaqlar. Yox, hamısını demədim. Necəsiz, xoş gəlmişsiniz. Xoş gördük. Təşəkkür edirəm bu gözəl gün üçün dəvət eləmişsə. Və mən köhnə dostumu gördüm. İziki gördüm. Biz İziklə ikimiz eyni ayda doğulmuşuq deyə. Biz buğa bürcüyük. Biz dost itirən deyilik və dostları çox sevirik. Çox sevirik. Buradan bizi seyredən bütün tamaşaçıları həftə sonu gözəl günlər arzu edirəm. Gözəl istirahətlər arzu edirəm və əlbəttə ki sevərək. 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 Sevgidən danışacağıq. Nə gözəl. Sevəcəyik, seviləcəyik, sevməyəcəyik. İzlədim ki, mövzu başqa idi, bizi başqa mövzu ilə dəvət eləmişdi. Tamaşaçılar bilsin də, mövzunu dünən mən başqa şey demişdi. Demişdi, nə bilim, demişdim sosial ki, danışacaq, nə bilim, nə olan. Həftə sonu necəsiz? Yadıma düşdü ki, həftə sonu hamı indi yaxşı olacaq. Çünki bizi görəcəksiniz və yaxşı olacaqsınız. Amma daha bir qonağım var, o qonağı çox sevə-sevə dəvət eləmişəm. Dünən də bilirsiniz ki, verilişimizdə çox gözəl idmançılar var idi və burada nələr baş verirdi dünən, ancaq bizə baxanlar görüb. Və bugün də Zöhrə Bəzimov. Bu qonağımızdır. Zəhra, xoş gəlmişsən. Mikrofonları aldım, apardım səndən təbii. Evet, gəlir, biri də gəlir. Aha, Zəhra, xoş gəldin. Həmişə sən gələsən. Zəhra Bəzimov, dünya Avropa çempionu, 10 qat Azərbaycan çempionu, kickboxing üzrə. Xoş gəldin, Zəhra. Sağ olun, çox sağ olun üçün dəvət elədiyiniz. Hər kəs salamlayıram, bütün bizi izləyən hər kəsi, qonaqlarımızı. Sağ olun ki, çağırdınız bu mümkü verişə. Bütün ölkələrdə bayrağımızı birinci yerə qaldıran, birinci yerə ucaldan, bayraqlarımız ucalır idmançılara görə. Niyə də çağırmayaq? Bizim də borcumuzdur sizi bax belə çağıraq tamaşaçılara təqdim eləyək. Bir daha xoş gəlmişsən. Zöhrab, mənə sözlət deyə beləyən olsam mütləq çağıracağım, kickboks çırpasan orada. Belə. Və daha bir qonağım var. Gözəl dostumu dəvət eləmək istəyirəm. Sürpriz olaraq, İzika sürpriz olaraq gəlir. İzikin üzünü göstərim bir dənə. Gəlsin, Lalə Ali Muxtarova, mənim əziz dostum. Tortla gəlib. Tortla gəlib. Çünki İzikin bu ay ad günü olub. İzzət, səni ad günün keçdi. Mübarək. İzzət ad gününüz mübarək. Ziyama xanım, ad gününüz mübarək. May ayı anadan olan her bir kəsin ad günü. Lalə, xoş gəlmişsiniz. Görsən bu çölümdə tortu gördüm.
Yadımdan çıxdı hər şey. Tortumuz da belə qəşəng belə tortumuz var. Sağ ol Lale. Biraz keçsin burada yiyəcək Lale, bu tortu. Lale həqiqətən də çox diqqətçil insandır. Lale ilə mən dəfələrlə onun verilişində olmuşam. Özü də çox yerdə olmuşuq. Azərbaycanın bir çox rayonlarında və Bakının bir çox kəndlərində və hətta bizim evimizdə də çəkmişik. Orada siz də bir yerdə olmuşuq Noruz bayramı ərəfəsində. Lalçıq necəsən? Həmrəy dostlar. Allah bəd nəzərdən qorusun. Çox gözələm. Həyat tərzində lap yaxşı oluram. Çox sağ olun dəvətə görə və təklifə görə biz sürpriz elədik bugün. Sağ ol Lalə, çox sağ ol. Mən də deyim İziki. İziki. 13-14 ildir Lalə ilə dostluq edirik. Həqiqətən də Lalə dostluğa layiqli bir insandır. Lamiya sənsən, Lalədir. Mən həmişə xanımların dostluğundan danışanda deyirlər ki, xanımla, valla xanımla bəyin dostluğu, qəlbdən dostluq olsa elə gözəl alınır ki. Çox gözəl alınır. Belə şiqarını da dostluq olur. Əksinə ən gözəl dostluq alı olur. Bəli. O kim ki deyir ki, alınmaz o qəlbində xainlik var ona görə. Qurt xəstəliyinə tutulanlardır. Lala, necə gedir işlərin? Yaxşıdır, şükür. Mən mövzunu eşitdim. Çox gözəl mövzudur. Sevirsiniz mi, bəyəndin mi? Təbii ki, çünki sevirik də, sevilirik də, sevgi gözəldir. Sevgi tək, belə deyək də, həyat yoldaşında olmur. Tək övlad olmur. Sevgi həyata da olur. Sevgi dostlara da olur. Ümumiyyətlə, gözəl mövzudur sevgi. Hər şeyi gərək sevəsən və hər şeyi sevərkən nə qədər hər şeyi çox sevsən, o qədər qəlbin xoş olacaq, qəlbin saf olacaq, heç kimlə işin olmayacaq. Yox, siz danışanlarsınız axı. Qardaşım bilirəm ki, bir az sonra danışacaq, az danışacaq. Hərdən insanlardır, sevmirəm. Mənə elə gəlir o insanlar xəstədir. Olmaz, sevməmək, hədə, sevməmək olmaz ki, hər şey sevməlisən, xəstədir. Deyə Zəmfira xanım, sevgi deyə sənin mövzundur, buyur. Sevgi mənim mövzumdur, ancaq bir şey də deyim ki, elə sevilmək özü gözəl bir hissdir. İndi Lalə xanımı efirdən bütün dinləyicilər, tamaşaçılar, seyircilər, hər kəs sevir. Bu demək deyil ki, ancaq sevgi sevgilinlə, yoldaşınla, nə bilim, evladla öz aranda olsun. Sevgi ümumi bir hissdir. Zəmfira xanım, hər hənin qəlbində bir sevgi var. Mütləq, onu bir də görsən ki, gizlədir, demir. O baxır, baxır, nə sevgidir. Amma bu dəqiqə bizə eşidənlər, hər kəs özünə lazım olanı götürdü. Sevirsinizmi? Bəli. Düzdür mü? İndi açıb bəlkə də zəng edib deyəməyəcək ki, kimi sevirəm. Amma hərə öz qəlbində lazım olanı götürdü. İnsan sevgisiz yaşaya bilməz ki, mənə elə gəlir, o necə bizim orqanizmimizə qida lazım olan kimi, mənəvi qidamız da sevgidir. O olmasa, mənə elə gəlir, yaşamağa dəyməz. İnsanları sevmək lazımdır ilk növbədə. Birinci növbədə. Hər kəsi sevmək lazımdır. Nə qədər çox sevsən, o qədər səni sevəcək. İlk növbədə insan görə, üzr istəyirəm Zəmfira xanım, Allahını sevə. Allahı sevə. Yəni, hər bir bəndə görə Allahı sevsin, Allahın məhəbbəti o qədər olmalıdır ki, Allaha aşıq olmalıdır. Mən bir şey qeyd etmək istəyirəm ki, xüsusilə, yəni ki, bugün əgər bizim hər hansımızın da qəlbində Allaha qarşı böyük məhəbbətimiz, sevgimiz varsa və Allaha xatir də yer üzündəki insanlara qarşı, amma Allaha xatir olmalıdır. Yəni, mən kimisə Allahdan çox istəyə bilmərəm, sevə bilmərəm. Allaha xatir onu sevməliyəm. Bəli, insan çox sevdiyi insanı da hətta insan öz balalarını, evladını da öz, yəni öz canından əmələ gələn insandır. Onu da Allaha xatir sevmək lazımdır. O da Allahın bizə verdiyi paydır. Bəli, payı Allah istəməsə heç onu da verməz. Deməli, o Allah bizə lütf göstərir. Nə verirsə Allah, hamısı gözlə görünən, görünməyən bütün nemətlər Allahın lütfüdür bizə. Bəli. Sevgi haqqında qısaca bir şeir. Zöhrab, Subaysan, evlisən? Subayam, bəli. Qızlar, fanatlar. Bugün gözəl göyçək subay oğlan çıxartmışıq verilişimizə. Həm də idmancı, həm də Dünya Avropa çempionu. Bəli. Daha nə istəyir? O desə ideal oğlan axtardı. Diqqətiniz bizdə olsun, gözəl qızlar. Görək, sevirsən ümumiyyətlə? Yox, hələ ki, yəni belə nədə sevirsən? Dünyanı, bəli, vətəni, həyatı başa düşdüm. Amma belə sevgilin varmı? Yoxdur. Lap yaxşı. Verilişimizə hamı baxacaq. Heç eləmə. Hələ tez. Fanatlar çox. Əsas idmanımı sevirəm. İdmanım. Bu da əsas bir. Əsas bir işdir. Qısaca, Lani, biz də işimizi sevirik. Bax, o da sevgidir. Biz hər şeyə sevgi olmalıdır, Lalıçka. Bəli. Hər şeyə qarşı. İndi o buradan açıb desə ki, kimisə sevirəm, onu sevənlərin sayı azalacaq. Ona görə lazım deyil. Bax, gülür, mən onu tutdum artıq.
O diyebilmez ki. Endi kulak asına. O demese, bak. O sevdiğini demese, eğer sevirse, danırsa, o küsecek. Yok, oradaki küseceğe bala bak. Sen de Zeynep Hanım dediğini diyecek de. Özüm demedim ki, kanatlarım azalır. Bu bel işten sonra kırgın var. Burada dört nefer, dördü de aileleridir. Hiç kim bu dege hamı vatandan danışır, hayattan danışır, anadan, uşaqdan hamı. Ama sen baka burada tek kalmasan, sen fanatlar çok bakır. Eğer danası olsan, sevginin seni burada. Ama ben reklamlardan danışmak isterim. Çünkü doğma kanalımızda reklam vaxtıdır. Reklamlardan sonra mutlaka bileceğiz Zöhrab kimi sevir. Əziz tamaşaçılar, danışırıq, söhbətləşirik. Dərdimiz çox, söhbətimiz çox. Bizi reklam vaxtı da görmür, reklamdan qabaq da görmür, sonra da görmür əslində. Çünki dostlarla görüşmüşük bugün. Nə yaxşı ki, həyat tərzi var, evlərimizə qonaq gəlmişik. Və düşünürəm ki, siz də baxırsınız bizə və 510-38-04 nömrələrinə zəng vurub bizimlə mütləq həm söhbət olacaqsınız. Yəqin ki, sevirsiniz, mən belə düşünürəm. Çünki hər kəs sevir və istər... özünü, həyatını və ya uşağını və ya bir sevgilisi var, sevir, niyə də yox. Zenfira xanım yazırsa, nə bu boyda, sevirəm, sevirəm, sevirlər. Kimin adına yazır? Başqa da gəlir kəlimdən. Başqa heç nə gəlmir, əlbəttə ki, yazmaq lazım. Amma mən Elfaradan danışacağım, göstərin bizim Elfaranım. Elfara Ailəvi və İstirahət Mərkəzi, Ailəvi İstirahət və Əyləncə Mərkəzi Elfara, Nabrayn'da yenicə açılıb. Artıq demək olar ki, 10 gündən sonra möhtəşəm bir açılış olacaqdı. Bir açılış olacaq Elfara Ailəvi İstirahət və Əyləncə Mərkəzində. Nabrayn'da yerləşir. Nabrayn'a girəndə yolun solunda, düz dənizin kənarında Elfara Ailəvi İstirahət və Əyləncə Mərkəzi nömrələri görürsünüz. Telefon açın, danışın. Çox böyük bir məkandır. Çox gözəl bir məkandır. Həyətinə, yaşayış yerlərinə heç bir söz ola bilməz. Eləcə də böyüklüyünü görürsünüz. Böyük akvaparklar, hovuzlar, uşaqlar üçün, böyüklər üçün ayrı-ayrılıqda. Elfarı 3 mərtəbəli villalardan ibarət və 1000 nəfərlik restorandan ibarət. 1000 nəfərlik restoran deyəndə bilin ki, konsert zalıdır. Yəni burada həm yemək, həm konsertə qulaq asmaq, həm çay içmək çox böyük bir zaldır və otaqları görürsünüz. Burada 2 nəfərlik, 4 nəfərlik, 6-8 nəfərlik otaqlar yerləşir. Elfaranın daxilində burada 2 otaqlı görürsünüz, bir otaqlı görürsünüz. Bu otaqlar da bilirsiniz təptəzədir. Belə ki, açarı salıb, hələ ki, açıb girib istirahət eləyən olmayıb. Çünki ayın birindən istirahətə başlayacaq. Bu isə körpüdür. Dənizlə Elfaran arasında olan böyük bir körpüdür. Bu körpüdən də siz maşın yolu keçmirsiniz. Uşaqlarınız maşın yolu keçmir. Heç narahat deyilsiniz. Böyük bir körpü var. Və villalar, bu da villalar. Villalar da belədir ki, 3 mərtəbəlidir. Hər mərtəbəsinin uşaq otaqları, bax bu uşaq otaqlarıdır. Yataq otağı ayrıca və qonaq otağı, hamam otağı, hər bir şey, hər bir şəraiti var. Yenidir, təzədir, bax gördüyünüz kimi. Sadəcə indidən rezerv edin, indidən telefon açın, nömrələrə zəng vurun və indidən özünüz üçün əyləncə məkanı olan, istirahət və əyləncə məkanı olan Elfarada yer eləyin. Belə ki, sifarişləriniz qəbul olunur. Elfara Ailəvi İstirahət və Əyləncə Mərkəzi Həyat Tərzi Verilişinin baş sponsoru. Və biz danışdıq, amma Zöhrabdan istəyərdik danışaq. Zöhrab, necəsən? Sağ olun. Yaxşısan. Yaxşıyam. Yaxdan da biz danışırıq, gülürük. Bilmədiyini də bizdən öyrənirsən. Yaxşı olmaq lazımdır, yaxşı olmaq lazımdır. Neçə gündə efirlərdəsən? Bəli. Başqa kanallara da çıxırdın, qonşu kanallara. Bəli, keçən. Hamı dəvət edib səni. Nə ilə bağlıdır bu?
Rusiyan kesin ayın bu ayın 14'ü Rusiyan Pitigorsk şehrinde yarış oldu. Yarış oldu. Rus idmançısı Zurab Faroyan Ermeni asıllı. Aha. 3 kat dünya, 6 kat Avropa çempiyonudur. Mikrofonu yakın tutacak mısın? 6 kat Avropa çempiyonudur. Çox güclü idmançı da, onu hamı tanıyır. Rusiyanın elə bir legendasıdır da, əfsanəvi idmançıdır. 35 yaşlı idmançıdır. Və onunla döyüşdüm mən. Çoxdan təşrif gəlmişdi bizə, bir aya yaxındır. Bir aya yaxındır ki, biz məşq elədik, stresdə, həyəcanda, ad, sus, rejimdə məşq elədik. Buradan istifadə edib baş məşqçimə salamlarımı göndərəm. Biz də salamlayırıq. Hakim Aciyev, bizim... Kiboksun prezidenti Adil Əliyevə, deputatımız, milletvəkilimiz Adil Əliyevə, Səbuh Rəcəba, Peşkiyalı Rası vitse prezidentimiz. Hamısı öz təşkilatçımızı bildirir ki, bizə qayğı göstərilər. Bəli, bəli, yarışdan danışım. Bu yarışa çox güclü hazırlaşdıq və ayın 14-ü bildiyimiz kimi yarış oldu. Bu yarışda öz gücümüzü sınadıq və yarış başlayandan ancaq Zurab Faroyandan danışdılar, yəni idmançıdan. Hər kəs ona görə gəlmişdi. Yəni gecənin ekskluziv döyüşü idi. Zurab Faroyan mənimlə döyüşü idi. Aha. Və biz Azərbaycandan 2 nəfər getmişik. Mənim məşqçim və Hakim müəllim, mənim məşqçim. 2 nəfər getdi və sağ, sol, hamısı erməni, rus, Pitigorsk şəhərində hamısı ermənilər, ruslar. Təkcə qalmışdınız. Çoxsu ermənilər, məsələn, təkcə ikimiz qalmışdıq. Və ringə çıxdım və şükür Allah, əziyyətimiz yerdə qalmadı. Mən də yəni ikimiz orada Azərbaycanlı olmaqla, yəni başqa ölkədə olmaqla, yəni biz onlara əyilmədik, yəni ki. Bəli. Mən birinci rahatlıq düşdüm. Psixoloji durumdur. Burada psixoloji durum çox çətindir. Ətraf hamısı onu bir şey deyim, müəllim, alqışlayıb. Mən məşqçim çox stresdə idi. Bir şey deyirdim, başqa sual verirdim, başqa cavab verirdim. Deyirdim məsələn, kapan hardadır? Əlində də axtarırdı, tapa bilmirdi. Çox həyəcanlı, çox həyəcanlı idi. Və o dəqiqələr uduzmaq olmaz. Yox. İnsan qətiyyən, hə, uduzmaq olmaz. Bir şey deyim, birinci raundda çox gözəl döyüş oldu. Yəni, çox güclü darlar vurdum. Orada biz hakimlər çox bizi sıxdılar. Yan hakimlər, orta hakimlər. Bizi çox sıxdılar. Dincətlilər idmançını oyanmayan, yəni öz idmançılardır. İkinci raundda güclü bakovoy zərbəsinə vurdum. Artıq dözə bilmədi idmançı, yıxıldı. Yəni, nakdank vəziyyətinə düşdü, amma rəqibi elə bir ki, 8-də qədər sayırlar, 8-dən sonra döyüş saxlanılır. Amma bunlar uzatdılar biraz, 8-dən çox saydılar, biraz nə bilim. 15-16-ya qədər saydılar, ki, bu dursun da. Ruslar, ruslar da, ermənilər, ruslar. Biz də yenə ona baxmayaraq təzədən döyüş başladı, yenə də udarlarla rəqibə qarşı getdim. Və dedilər, 3-cü round bitəndən sonra ekstra round dedilər olacaq. Yəni canlı efir gedirdi orada Rusiyanın kanalında. Aha. Ona görə oyanmayan eləyə bilmirdilər. Yəni hər şey eləyirlər ki, oğutsun. Bəli, bəli. Ki, yəni hər əllərindən gələn hər bir şey eləyirlər, amma canlı efir olduğu üçün çox yəni baxırlar alınmır da. Mən də canlı efir olmasa axşama qədər saxlayacaqdılar ki, o udana qədər. Arxaya getmirdim, ancaq üstünə, yəni erməni idmançı, rus idmançısı olmasına baxmayaraq erməni təsir. Nə hisslər keçirirdin? Daxildə bir his var da, bunu öldürmək lazımdır. Demək olmur, çox həyəcanlı. Bunu öldürmək lazımdır, buna başqa cür mümkündür. Üçüncü raunddan sonra ekstra raund dedilər, artıq onun məşqçisi durdu, getdi ringin qırağına. Önce bildi ki, uduzub. Uduzubdur. Bəli, sonra orada nə danışdılar, nə inədilər, nə qayırdılar. Dördüncü raund ekstra raundda döyüşmədi. Ancaq halbuki mən Hakim müəllim əlcəyimi geyindirdi. Yəni dedi ki, ekstra raund olacaq. Çünki oradan bizə dedilər ki, ekstra raund olacaq, dördüncü raund olacaq. O əlcəyi soymuşdu Zurab Faroyan, artıq dedilər ki, olmasında getmir, döyüşə bilmirdi. Artıq danışıqlar da doldu, mən bayrağı götürdüm, bir kuruq vurdum ringin içində, bəli məşqçimizə. Azərbaycan bayrağı, kimimiz getmişik Azərbaycan bayrağını bütün ermənilərin içində. Və nitsiyə oldu, heç-heçə əlimizi qaldırdılar, amma orada məşqçi gəldi dedi ki, sizin idmançı udub, sadəcə bu ətrafda, yəni bir şey də deyim ki, mən əgər o döyüşdə udusaydım, o döyüşü mənə verməyə də bilərdilər. Çünki mən, ikimiz getmişik biz orada, o böyle Rus komandasının içində, ermənilərin içində bizə verməyə də bilərdilər. Sadəcə döyüşü... Başqa cür eləyə bilməyiblər də. Başqa cür eləyə bilməyiblər. Çünki döyüş var, hal-hazırda var, amma YouTube-a qoyulmayıb. Çünki gecikdirirlər, hələ qoymurlar. Deyirik, qoy, nə oldu, nə oldu, nə oldu, hər gün deyirik. Deyir, sabah qoyulacaq, bir gün qoyulacaq. Canlı efirdir, MyVideo-da yoxdur. Yox, boks kanalından oldu, xarici kanalda, boks TV-dən. Orada oranın MyVideosu görürsən olmur. Yəqin ki, yoxdur. Yəqin ki, yoxdur deyə qoya bilməyiblər. Çünki şəkillər dünən qoyulub yerləşdi sosial şəbəkələrdə. Çox qəribədir, sən bunu vurursan, bu yıxılır, bu qalxa bilmir, amma nisyə edirlər. Çünki onlarınki
uğra haksızlık da ömür boyu haksızlık olup onlarda. Artık uğrandan sonra bütün sesler yendi. Axırda bütün herkes bayrağımızı aldılar. İmir bizim bayrağıydı. İmir bayrağımızı aldılar. Geldiler Zürafa rayonundan çox mənlə şəhil çəkdi dedilər. Hamısı bəli. 2-3 Azərbaycanlı var idi. Yəni onlar orada yaşayanlar idi. Sağ onlar da geldiler. Qaldılar uzaqlarından şəhil çəkdilər. Koftalarımızı aldılar. Azərbaycan koftasını götürdülər. İndi bundan sonra onlar sənə pərəstiş eləyəcək. Bəli. Da o adın çəkmədiyim o rəhmətli əsas o da ona pərəstiş eləməyəcək. 20 yaşı var. Onun 35 yaşı var idi. Amma çəkibiz biri də. Sadəcə çəkibiz. 20 yaşın var Zəhrə. Bəli. Onun 35 yaşı var. Amma 35 yaşı var. Çəkidi biri olsa amma idmanda belə şey var da. O 35 yaşı var onun. Bundan optu çox. Çox optu idmançı idi amma mən onun qarşısında əyilmədi. Əsas o üçün əlim aşağıda qalmadı. Qalxdı. Şükür Allah'a. Allah'a şükür. Əlbəttə. Əlbəttə ki nə gözəl ki bizim bayrağımız ola bilməz. Bayrağımızı ucaldan idmançılarımız var olsun. Zəhrə xanım var. Allah var eləsin sizə. Diyanet, sən Zemfira xanım yox. Hətta Zemfira xanım var. Telefon xəttində. Zemfira xanım, salam əleyküm. Əleyküm əsalam. Necəsiniz? Çox gözəl. Biz də gözəlik. Hamısınızı salamlayıram oradan. Mənim adım Zemfira xanımdır. Çox sağ ol. İzzət Bağırovu da çox, çox istəyirəm. Onun mağnısını çox sevirəm. Çox qəşəng mövzuya da toxunmuşsunuz. Sevirsinizmi? Bəli. Çox adam sevir. Mən də onların içində. Mənim bir nəvəm var. Allah düz dedi İzzət ki, Allah'a xətir biz balalarımızı istəyirik. 10 ildən sonra Allah Taala verib bizə o balanı. Aa, nə gözəl. Hə, çox gözəl uşaqdır. Allahın elə bir ki, Allah özü onu verib də sevə-sevə. Çox gözəl. Sevirsiniz. Allahı ki biz sevirik, Allah da bizi həmişə sevir. Həmişə biz istədiyimizin dualarımızı qəbul eləyir. Allah sizə dualarımızı qəbul eləsin. Çox təşəkkür edirəm Zemfira xanım. Sağ olun zənginizə görə. Bəli. Adı Kəmaliyədir. Aha. Qafqaz Travel'da işləyir. Onu da salamlayıram. Onun da balasını mən saxlayıram, kömək eləyirəm. Çox sağ olun. Sağ olun, var olun. Çox sağ olun. Təşəkkür edirəm zənginizə görə və sevdiyiniz üçün. Allah nə vaxt ki çox sevirsən, onda əhvalın da yaxşı olur. Onda hər kəsi də sevirsən, heç kimə də bayaq dediyimiz kimi, yəni paxıllıq eləmirsən. Mən səs istəyirəm İzzət oxusun. Nə oxuyacaqsa indi səslənsin. İstərdim Göhər Həzanzadənədən bir mahnı oxuyum. Elə musiqisi də sözləri də ona aiddir. Bu mahnını Türkiyənin popstarı da Nilufər də oxuyub, amma məndən sonra, məndən 5 il sonra oxuyub da. Yəni 5 ildən oxudum, sonra Göhər xanım bilirsiniz də bəzi mahnılarını Türkiyədə Türk sənətçilərinə verib təqdim və həmin o mahnını da verib Nilufər oxuyub da. Çox sevirəm Nilufəri də. Qulaq asaq, amma özümüzün izzətimizə qulaq asaq. Çox sağ olun. Mən indi neyləyim, səni son ümid bilirdim. Bəs mən indi neyləyim, heç ayrılmarıq deyirdin. Biçarə sorağındayam, uçurum qırağındayam mən. Bəs mən indi neyləyim, nələr-nələr söz verirdin. Bəs mən indi neyləyim, sevirəm səni deyirdin. Dərd karvanlı köç olmuşam, aldanmışam, heç olmuşam mən. Getdin gedişin sonsuz oldu, sən gedəli zaman durdu. O gün bugün yaşadığım hər anımın heç mənası yox. Güldün gülüşün saxta imiş, hər baxışın yalan demiş. Mənim bu çarəsiz günümdə təkcə sənin günahın çox. Yanıram aman aman aman, günahkar zaman. Aldanmışam peşimanam, tək kalmışam tənhayam inan. Yanıram aman aman aman, günahkar zaman. Aldanmışam peşimanam.
pişmanım, tek kalmışım tenhaya meydan. Sen değildin mi, değirdin sevirem seni. Bes o sen değildin mi, kıskanırdın her kelmeni. Ah çekmekten yorulmuşam, her bir kese kar olmuşam ben. Soranlara ne deyim, o insafsızın biri mi? Bes ah ne neyleyim, aldattı beni. Sözsüz cevapsız kalmışam, suallara kar olmuşam ben. Gittin gidişin sonsuz oldu, sen geleli zaman durdu. O gün bugün yaşadığım her anımın hiç manası yok. Güldün gülüşün sahteymiş, her bakışın yalan demiş. Benim bu çaresiz günümde tekçe senin günahın çok. Yanar aman aman aman, günahkar zaman. Aldanmışam pişmanım, tek kalmışam tenhaya inan. Yanar aman aman aman, günahkar zaman. Çok sağ ol Lala. Böyle hayat tarzında programımız devam ediyor. Burada güzel meslehetler, değerli meslehetler verir Lala. Bizlere danışırdık öyle, çok sağ ol. Teşekkür ederim Ay Lala. Böyle aslında Ardekor'dan danışırdık. Ardekor baş sponsorumuz olmasa da ama ele bizim sponsorumuzdu. Deniz Mebel Salonu da baş sponsorumuzdu. Aritio'nun kosmetoloji sponsorumuzdu. Ben size hansından danışım? Deniz Mebel Salonu'ndan danışacağım. Baş sponsorumuz olan Deniz Mebel Salonu bilirsiniz ki en güzel mebel dostlarının mekanıdır. Güzelliği mekanıdır ve evimizin abu havasını, ofislerimizin abu havasını değişmek istiyorsa Deniz Mebel Salonu'na mütlak müracaat edilmeliyiz. Deniz Mebel Salonu'nda
Çatma quraşdırma pulsuzdur, dizayn xidmətləri pulsuzdur. Dəniz Mebel Salonunda artıq 2 həftəyə yaxındır ki, tam yeni bir kolleksiya gəlibdir. Çoxlu gözəl kolleksiyalar gəlibdir. Siz sadəcə gedib baxmağınız çox vacibdir. Çünki rəngbərəng, növbənöv və üslublar da, yəni növbənöv deyəndə artıq bilin ki, hansı üslubda istəsəniz siz orada mebel dəstləri tapa biləcəksiniz. Çünki istər ev üçün, istər mətbəx, bax bu masalar, xüsusilə bax bu oval masalar dəbə düşübdür və bunu xüsusilə də mətbəxdə, böyük mətbəxlərdə çox işlədirlər, amma otaqlar üçün də çox gözəldir. Bu həm mebel dəsti kimi komple şəkildədir, həm də tək masadır. Amma daha çox mən görmüşəm ki, mətbəxdə işlədirlər və gördüyünüz kimi qonaq dəsti, yataq dəsti, bej rənglər, qəhvəyi rənglər heç vaxt dəbdən düşmür və kombin olunmuş rənglər var ki, qəhvəyi, bej rənglər. Bunlar dəbdən düşmür. Bax belə rənglər var. Klassikanı sevən hər bir kəsi ora dəvət edirik. Modern üsluba da çox böyük üstünlük verilir. Qara, ağ rənglər, mebel dəstləri eləcə də bax belə yaşıl rəngdə mebel dəstləri var ki, tam yenilik dolu bir məkandır bilirsiniz Dəniz Mebel Salonu və bu ofis mebelləridir. Ofis mebellərini də ofislərinizə düzmək üçün yenə də Dəniz Mebel Salonu müraciət etməyinizə dəyər. Babək prospektində yerləşir, Zakir küçəsi 11-də və uşaq otaqları üçün xüsusi dəstlər var. Bizim 6 mərtəbəli binamızda istənilən mebel dəstini əldə edə biləcəksiniz. Yeni təmirdən çıxan evlərinizi bəzəyin və ya bağ mövsümü də artıq hər kəs iyunun 1-dən başlayaraq bağa köçməyə hazırlaşır. Varmı bağa köçəniniz, İzzət? Valla orucluq girir, orucluqdan sonra düşünərik də. Çünki yəqin ki, bağa köçəcəksiniz. Bağın var mı? Yox, bağ yoxdur. Amma ki, yəni... Kiraya götürürsən? Yox, kiraya da götürmürəm. Dostlarım. Sadəcə, yəni ki, hara imkan oldu, hara istirahat etmək oldu. Elə, var mı bağınız, Lalıçka? Düşünürəm, tikdirməyə inşallah. Amma torpağın var. Torpaq var. İnşallah əsas odur. Ruzumuz olsun, tikdirərik. Elə bir axtan ondan danışırıq. Heç də bizim yaramızın üstünü necə deyilə dəbərtmə. İşin yoxdur bizimlə. Ruzu bərəkət, ruzu bərəkəti yəqin ki, inşallah, i̇nşallah olacaqdır. Bizim ruzumuz nədən asılıdır? Arenda da ucuz deyil axı bağlar. Yəni ucuz. Elə gələn bəla toy bayramdır. İndi vəziyyət belədir də, eyb yoxdur. İnşallah düzələr. Zəhra xanım məsələni artıq bildi nədən gedir söhbət. Toylarımız azalıb, ham ağlayır. Yox, şükür Allaha. Yox, min şükür, əlbəttə ki. Sadəcə indi bağ 1 manat, 2 manat, 500 manat, 1000 manat iş başa gələn şeydir. Hətta bugün bağlarda... Arendası bahadır. Arendası da bahadır bağların. Yəni gedirsən, çünki o bilir ki, bağı verən adam da sənə 2 aylıq, 3 aylıq lazımdır. Yəni həmişəlik lazım, bütün qışı lazım deyək ki, ona görə də sənə onu elə verir ki, sonra o da bütün qışı... Bütün qışı dolanır o pulla. Hə, doğrudan yəni, da belə. Bahadır, yəni 1500 manatdan aşağı onsuz da bağı yoxdur. Üç varsa da, varsa da çox bərbat vəziyyətdir, yəni o istirahət üçün deyil. Yox, istirahət üçün deyil. Yox, onu yəni, alıb gərək, orada... onu arendaya götürəndə, gərək təmir eləyəsən, bir ay təmir eləyəsən, bir ay düzəldəsən, o bir ayda yerdə qalın ayda bağ evi, bilirsən necə, məsələn, şəhərdə ev eşi başqa şeydir, amma bağ evi gərək elə olsun ki, bağ olsun. O bağ olsun, yəni konkret bağ olsun və o bağda sən onun hovuzu, onun nə bilim, yaşıllığı, çəmənliyi, onun evin içində şəraiti, bunlar hamısı mən başqa cür düşünürəm. Sizi bağa da, mən başqa cür düşünürəm, Zəhra xanım. Mən fikirləşirəm ki, bağa getdinsə gərək adam çox ola. Qohum ağrəbəni yığasan, hamını aparasan. Bağ çoxluğu sevir. Hara? Deyirəm, yığılın sizi bağa, bağa aparım, Kürdəmrə. Çox sağ olun. Təşəkkür edirik. Kürdəmrin bulaqlarına gedəcək. Bu bağda bulaq var. Bulaq olmalı. Orada istidir də, dəniz qırağıdır. Ha, isti. Mən də sizi istəyə parıram da, nə istəyirsiniz? Burdan kürdəmirləri salamlayıram. Çox sevirəm. Öpürəm burdan hər kəsi zarafat edəmək. Bütün bölgələrimizi çox sevirəm. Şükür Allah, bütün şərait var, hər şey var. Hər şərait var, Zəhra xanım istidir. Yemək, içmək var, kondisioner var, generator var. Evdə oturmuşuq. Ağacın altı var, gözəl samovar, çay var. Nə istəyirsiniz? Sizə isti lazımdır, isti var. Demişkən, gəlin kürdəmirə oturaq. Kondisioner altında oturmuşuq. Evimizdə oturaq da. Bağda da isti olur da. Valla dənizin qırağında da isti olur. Ən gözəli Kürdəmirdə. Quru, quru havası var, quru. İzzət, adam xəstələnmir. Ya, reumatizm... durun, gedək Kürdəmir, dur. Çox oldu ya, dur. Telefon xəttində İlhamə xanım var. Görək nə deyir? Sevirmi İlhamə xanım? İlhamə xanım, salam, əleyküm. Əleyküm, salam. Necəsiz? Sağ olun, Allah razı olsun. Elhamdülillah. Siz necəsiniz? Biz yaxşıyıq. Əhvalımız yaxşıdır. Qonaqlarımız da bugün. Yaxşı olsun. Qonaqlarınızı salamlayırıq. Çox sağ olun. Siz də sağ olun. Çox gözəl mövzuya toxmusunuz. Bəli, sevirik. Allahımı sevirəm. Ən birinci Allahdır. Allahımı sevirəm. Peyğəmbərlərimi, mələklərimi, sonra valideynlərimi, qohumlarımı, əqrəbələrimi, əzizlərimi, hamısını, həyatı. Aha. Hı-hı.
Aha, yaxşı eləyib sevirsiniz. Nə yaxşı ki sevirsiniz İlhama xanım. Siz sevirsiniz deyə. Yəqin hamını sevdiyiniz için hamı da sizi sevir. Nə yaxşı ki sevə bilirsiniz. Bəli, Allahın sevimli bəndəsisiniz. Təşəkkür edirəm zənginizə görə. Yəni Kürdəmirdən o tərəfə keçə bilmirəm. Çünki keçən dəfə bir qonşu kanaldaydıq. İzzət Deroverilişə baxmışam. Deməli Elşad Qarayev durub mahnı oxuyub, Kürdəmir haqqını mahnı oxuyub deyib, buz bulaqlar, nə uca dağlar, nə deyir, aparıcısı da deyir ki, dostumdur. Deyir Zemrə xanım, mahnını mən də deyir gələn mesajlara baxırdım. Samir də şeydə axı, belə şeylər. Mesajlara baxırdım deyir. Birdən ayıldım ki, bu nə danışır? Buz bulaqlar, sildirim dağlar. Mahnını deyir qutaranı sonra soruşdum. Ay Elşad, Kürdəmirdə buz bulaqlar hardadır? Deyir heç nə, çıxırsan Kürdəmirdən 300 kilometr gedirsən, çatırsan Tovuza. Tovuzda buz bulaqlar. Tovuz için okuyup mahnını. Orada bizim de. Ay seni yapmadım. Tovuzu nezerde tutup. Ama oradan başlayıp da. Tovuzdan başlayıp. Elşad buradan salamlayıram. Sağ olsun. Salamlıyorum. Tovuzları, Aksavalları salamlıyorum. Mabil telefonundan Nicat var. Nicat salam aleyküm. Salam aleyküm. Salam aleyküm. Necəsiniz? Sağ olun. Siz necəsiniz Nicat Bey? Sağ olun. Çok sağ olun. Allah kömeğe doğsun. İzzət müəllim qoşurdu, Zövrəf qardaşım qoşurdu, Allah hamısının köməyi olsun. Çox sağ ol, qardaşım, çox sağ olun. Buyurun. Allah kömək, Zövrəf qardaşıma inşallah Allah sizdənmiş qismət olsun, Allah onun köməyi olsun, bayramımıza qaldırır. Zövrəf qardaşımız bu günlərdə iyunun ikisində növbəti döyüşə hazırlaşır. Göstərin mənim əlimdə belə gözəl bir plakatımız var. Zövrəf nədir bu? Danış, buyur. İnşallah 13-12 gündən sonra iyunun ikisində olacaq. Qazaxıstanın komandası qarşı-qarşı olacaq. Və gecərin döyüşü bizim döyüşümüz olacaq. Abzal Dusubovla olacaq. Elə Nicat qardaşımıza da buradan xəbərdarlıq eləmək istəyirəm ki, istəsə Qazaxıstana gedib döyüşə baxa bilər. Sağ olsun, zəng. Aha. Allah köməyiniz olsun, Allah köməyiniz olsun. Buyurun, sevirsiniz mi Nicat müəllim? Bəli, birinci Allahımızı sevirik inşallah. Sonra valideynləri birinci ana olmaq şərti ilə. Allah ananın canlarını da, bütün analara dəyməsin. Aha, bəs ailəlisiniz? Yox, yox, subayam. Aa, sevgiliniz var mı? İnşallah olar, Allah'ın köməyi. Yəqin var da, inşallah olar desən, yəqin var. Allah'ın köməyi. Allah'ın köməyi. Xoşbəxt olasan, qardaş. Allah köməyi, çox sağ olun. Sağ olun. İnşallah. Gələcək indi, gözəllirik mahnı gələcək və Zöhrabla mən cümləmizi bitirmək istəyirəm. Əslində, mobil telefondan olduğuna görə istədim ki, Cüsubov və Azimov. Azimov və mən Zöhrab Azimov. Bu döyüş... Zürafa rayonu döyüşməmişdən əvvəl gəlmişdi təklif və biz aha. Yarışdan gəldik 12 gün qalıb 14-ü gəlmişik. Bu gün də ayın neçəsidir? Günün 20-sidir. 20-si. Gələn gündən 14-dən gələn gündən mən sabahsı məşqdə idim. Məşqdə hazırlaşırsan. İyunun 2-si. Qazaxıstanda. Qazaxıstanda inşallah. Tək və tək burada yazılır Jek və Jek. Gözəl bir çıxış olacaq. Uğurlar arzu eləyirik Zəhrab sənə. Qələbə müjdəsi ilə qayıdırıq. Zəmrə xanım, Nicat bəy üçün o sevir. Özdə öz tanışlarını sevir. Onun üçün bir şeir deyək. Dalınca bir mahnı oxuyaq. Yaxşı olsun bizim üçün. Mən sevgidən oxumayacağım. Niyə? Kürdəmirdən oxumayacaqsınız. Burada sevgidən oxumayacaqsınızsa artıq oradan danışın. Yox, musiqi versin. Onda mən də salamlarımı birazdan. Onda salamları çatdıraq. Musiqini hazırlayan, musiqisiz oxumayacaq şeiri. Səhər əziyyətimi çəkən dostlarım var. Bu efirə bilirsiniz də Lamiyə xanım birdən-birə İzzətə sürpriz olaraq gəldim deyənə salona getdim və mənim üçün tez təşkil etdilər tortu. Ay Nicat çox sağ ol. Cəsur çox sağ ol. Tural çox sağ ol. Əziyyətimi çəkdiniz. Nicat, Cəsur və Tural. Hazır olun. Mənə də tort lazım onda zəng edəcəm sizə. May ayı İzzətlə mənimdir. Aha. Ad gününüz yenə də mübarək olsun. Buradan salamlayırıq. Çox sağ ol. Lalan dostlarım mən də salamlayıram. Bizi Moskvadan seyr eləyirlər. Moskvadan seyr, Rusiyadan seyr eləyənlər salam. Qumnaz bacılara rəfiqələrimə salam deyirəm buradan. Ay nə gözəl. Biz də salamlayırıq. Dünyanın harasında yaşamaq xanım zəng edir sizə salam deyir. Hə, Dürdanə gənclik rəfiqəsi Dürdanə xanım. Gənclikdə yaşayır yoxsa? Gənclikdə yaşamır, Kürdəmirlidir. Kürdəmirlidir. Bakıda yaşayır. Bir yerdə işləmişik. Öpürəm buradan Dürdanəni. Məni tanıyan hər kəsi. Deyin nə olar şeiri. Siz deyin gələcək musiqi. Qəlbimin özündən giləyi çoxdur. Bircə yol halına yananı yoxdur.
Məni həyatından itirən dostum, gör nə itirmisən, xəbərin yoxdur. Kimsə dağ başında haraylar səni, yollara boylanıb gəzərsən mənim. Ahın titrədəcək çölü, çəməni, gör nə itirmisən, xəbərin yoxdur. Sinənin üstündə daşı neylərsən, gözümdən süzülən yaşı neylərsən, üzüyün itibsə, qaşı neylərsən, gör nə itirmisən, xəbərin yoxdur. Dərdlərə dözməyib, ürək qan olub, hər sözün əvvəli, sonu can olub, canın da çürüyüb, yarım can olub, gör nə itirmisən, xəbərin yoxdur. Daha gümanımı duman çən alar, hələ neçə misram var yarım çıqqala, əllərin bəxt camını əlindən salıb, gör nə itirmisən, xəbərin yoxdur. Sən salıb itirdin, tapar özgələr, daha bu dünyada mən gördüm nələr, məni tapanlar da ay yazıq, gülüb deyərlər, gör nə itirmisən, xəbərin yoxdur. Bu dostlara aid idi, yoxsa? Elə həm sevgili üçün idi, həm də dostlar üçün idi. Əsasən sevgili aiddi bu, dostlara aid deyil. Ümumiyyətlə, mən bir dənə sözüm var, deyirəm Zənfirə xanım. Bu sevən adam ki, ayrılanda deyir, sən itirdin. Tək o itirmir, elə sən itirirsən. Sən itirirsən, o itirir, nəyəsə itirirsən. Amma baxmaq lazım ki, ölçüdə kim çox itirir. Kim daha çox itirir? Kim daha çox itirir? İtirməyinə əliksə itirir, amma baxır kim daha çox itirir. İzzət bir gözəl, burada, bir gözəl mövzuya toxundu. Hərdən bir insanla ayrılanda və yaxud da ki, deyirsən, yox, unutdum, sevmirəm. Amma əslində, əvvəlkindən daha çox sevirsən ki, deyirsən, sevmirəm. Əgər itirsən, unutsan, heç onun haqqında nə yazmarsan, nə fikirləşmərsən. Amma əsli sevgini harada desən ki, yox, unutdum, sevmirəm, deməli, içində daha çox sevirsən. Əsli sevgi unudulur mu? Heç vaxt. Mənim bir dostum var, onu Lami xanımda tanıyır, yəni ki, indi burada adını çəkmək istəyirəm, deyəcək, adımı nə üçün çəkdim? Bir də deyir ki, həbizə, qərdəş, mənim də S hərifinə bağlı heç nə yoxdur, sevmək söhbəsi yoxdur. Niyə? Adını S ilə başlayır. Mənim də S hərifinə bağlı heç nə yoxdur. Maraqlı mövzu. Maraqlı mövzudur, o da bir mövzudur. Belə bir balaca danışım, daha sonra oxuyaq və keçəcəyik reklamlara, bizim vaxtımız biraz var. Art Dekor'dan danışacağım, bizim gözəl məkanımız, sevimli məkanımız Art Dekor'dur, bizim sponsorumuz Art Dekor. Və gözünüz sevinmək istəyirsə elə Art Dekor'a mütləq gedin. Bilirsiniz, ünvanı Nəriman Nərimana prospekti 8C. Hədiyəlik gözəl aksesuarları əldə eləmək üçün elə Art Dekor'a gedirsiniz. Cehizlik, hədiyəlik, yeni təmirdən çıxan evlərinizi bəzəmək istəyirsiniz, ofislərinizi bəzəmək istəyirsiniz, hədiyə alıb bağışlamaq istəyirsiniz dostlarınıza. Mütləq Art Dekor'a gedin. Nərimanov heykəli ilə üzbəüz yeni tikili binanın altında iki gözəl salonumuz var. Elə bu salonlara daxil olarkən elə bu gözəllikləri orada görəcəksiniz. Bu studiyamızı bəzəyən aksesuarlar da Art Dekor'dandır və inanın 24 karatlıq sarı qızılla, ağ qızılla, gümüşlə, bürünclə, bronzla, yəni istədiyiniz əşyanı əldə edə biləcəksiniz. 30%-dan 80%-a qədər də endirimlərimiz davam eləyir. Bu günlər üçündür bu endirimlər. Odur ki, yararlanın. Bax, indi gördüyünüz bu aksesuar. Bu gözəl meyvə qabı deyim, bu gözəl aksesuarlar bir gözəllik. Həm də yeganə İtaliyadan gələn mallardır. İtaliyadan yeganə gələn, İtaliya brendləri Art Dekor'dadır. Bax, bu gördüyünüz aksesuarlar da 24 karatlıq qızılla işlənilibdir. Üstündə də qızılla işləmələr var. Yaxından görmək üçün sadəcə Art Dekor'a getməlisiniz. Art Dekor, gözəllik məkanı, Art Dekor 30%-dan 80%-a qədər endirimlər. Art Dekor, baxın, hədiyə bağışlamaq üçün ən gözəl gözəlliklərin, ən gözəl aksesuarların, hədiyələrin böyük bir məkanı. O ki qaldı şaxmatlar, bəylərə şaxmat hədiyə eləmək istəyirsinizsə, yeganə gözəl şaxmatlar, bürünclə və gümüşlə, mərmərlə hazırlanmış şaxmatlar, ölçüsünü heç fərq eləməz, böyük-kiçik ölçüdə də olan şaxmatlar elə. İnanın ki, Art Dekor'dadır. Art Dekor həyat tərzi verilişinin sponsoru. Buradan isə istəyirəm, oxusun İzzət, gözəl bir mahnı gəlsin. İtirməyin, itirsəz, siz özünüz də itirəcəksiniz. Thank you.
Benim derdim büyük dastan, oxu dermanım ol ey dost. Canım yara, günüm qara, sökülmüş damım ol ey dost. Benim derdim büyük dastan, oxu dermanım ol ey dost. Canım yara, günüm qara, sökülmüş damım ol ey dost. Səbuhim ol salıb yada, qanımdan dolu albada. Desem nəğmələ oxu birdə, ahım əfqanım ol ey dost. Səbuhim ol salıb yada, qanımdan dolu albada. Desem nəğmələ oxu birdə, ahım əfqanım ol ey dost. Kömər bəstə, nə əmr etsən gözüm üstə. Nigarımsan canım istə, qulam sultanım ol ey dost. Önündə mən kömər bəstə, nə əmr etsən gözüm üstə. Nigarımsan canım istə, qulam sultanım ol ey dost. Səbuhim ol salıb yada, qanımdan dolu albada. Desem nəğmələ oxu birdə, ahım əfqanım ol ey dost. Səbuhim ol salıb yada, qanımdan dolu albada. Desem nəğmələ oxu birdə, ahım əfqanım ol ey dost. Sən nəğmə oxu birdə, ahım əfqanım ol ey Beləm, həyat tərzində proqramımız davam eləyir və mən bir balaca Ritson kosmetologiyadan danışacağam. Əziz tamaşaçılar, bilirsiniz ki, sponsorumuz Ritson kosmetologiyadır. Əgər qızartılardan, dərinizdə olan qızartılardan, çivzələrdən əziyyət çəkirsinizsə, gənə probleminiz varsa, onda Ritson kosmetologiyaya müraciət edin. Şəbnəm xanım Məmmədovaya müraciət edin. Zəhmət olmasa mən xahiş edirəm, şəkilləri düzəldin, hazırlayın. Biz indi şəkillər göstərəcəyik, hansılar ki, bizim kremlərimizdən istifadə edəndən sonra
Bax, əvvəli və sonrası necə oluru görəcəksiniz. Belə ki, aknisit kremlərini görürsünüz ekranda. Aknisit kremlərindən mütləq istifadə eləmək nə də lazımdır? Əgər üzünüzdə yuxudan durduğunuz görürsünüz, çivzələr və ya qızartılar var və ya görürsünüz ki, nəsə belə gənəyə oxşar bir əlamətlər varsa, onda aknisit kremlərindən dərhal ala bilərsiniz. Apteklərimizin hamısında var. Bütün apteklərdən soruşa bilərsiniz və əldə edə bilərsiniz. Bu ilkin yardımdır sizin üçün aknisit kremləri. Və aknisit kremləri daha sonrakı müalicədə də çox xeyir verir. Belə ki, Şəbnəm xanım Məmmədovaya müraciət edərkən, Rition kosmetologiyaya müraciət edərkən, konsultasiya pulsuz olaraq siz konsultasiyadan keçəcəksiniz və müalicə yazılacaqdır. Əgər bu gənə problemidirsə, dərhal aradan qalxmayacaq təbii ki. Bax belə, müalicə olunarkən bir neçə vaxtdan sonra öncə görürsüz necə qızartılı, çivzəli bir üzdür və daha sonra tərtəmiz, çünki bu aylar çəkir. O sizin təbii ki problemdən asılıdır, vaxt nə qədər gedəcək, amma üzünüz dərinizdə problem varsa onda Rition kosmetologiyaya müraciət edin. Və qısaca demək istəyirəm ki, saç tökülməsindən əziyyət çəkirsinizsə, losyonlarımız var Rition kosmetologiyada. Və ya göbələk xəstəliyi, ayaqlarda və saç diblərində göbələk xəstəliyi varsa, yenə də Rition kosmetologiyaya müraciət edin. Çünki Şəbnəm xanım pulsuz olaraq konsultasiyadan keçirəcək sizi və lazım olan müalicəni yazacaq. Rition kosmetologiya bizim gözəlliyimizi qoruyan bir kosmetologiyadır. Belə, əslində danışırıq, bayaqdan söhbətləşirik. Lalə, nə edirsən, necəsən? Təbii ki, hər söhbət elədik, indi ayıviyyəsi gedir. Yəqin ki, yeni proyektlər fikirləşirsən, düşünürsən. Ayıviyyəsi gedir, amma biraz tənbəllik basıb məni. Niyə? Sözün əsl mənasında. Çünki yay gəlir, bu yay dincəlmək istəyirəm. Yaydan sonra başlayacaq yeni proyektlər. İlamiyyə deyəcək, heç dincəlmirsən ki, hər gün dincəlirsən. amma yəqin ki, sentyabr ayına... Çünki 12 ildir, ümumiyyətlə 12 ildir fasiləsiz işləyirəm. Bu son, belə deyə də, 5-6 ayda biraz doğrudan da fasilə götürmüşəm, amma özüm, bilirsən də, özüm. Çünki başlasam, yenə başlayacam. Biraz dincəlim, dincəldikdən sonra inşallah... Uşaq balacadır, bir balaca deyilsin. Uşaq balaca deyəndə biz burada 6 ay bundan qabaq görüşmüşdük, 6 da yox, 8 ay bundan qabaq. Ad günü idi, indi yenə ad günü gəlir, artıq 2 yaş. 2 yaş balacadır da, yenə vallahi, də böyütmək, onu böyütmək. Valla, artıq 8 ay keçib, 1 yaş 8 ay keçib, elə böyüyürlər ki, maşallah. Qız uşaqları daha tez böyüyür, bizə aid deyil, nə İzzət. 3 oğlum var maşallah, Allah saxlasın. Məndə 2 oğul oldu. Yəni biz oğlanlar biraz mənə elə gəlir gec böyüyür. Qızlar tez böyüyür. Yox, mənə elə gəlir, yox, elədir. Gec böyüyür. Oğlan kaprizli. Qızlar kaprizli, bəli. Qızlar amma gözəl, yəni başlayanda da yəqin ki özünə məxsus layihələrlə. Oğlan kaprizli böyür, həqiqətən. Kaprizli böyür oğlan. Hamısının ad günü eyni vaxt olur da, ya qız ya oğlan. Böyüməkdən, inkişafdan söhbət gedir. Qızlar tez böyüyür. Ben, tez danışır, tez gəlir. 20 yaşında oğlan. Çox bilmiş olur. Bax, 18-20 yaşında oğlan evlənmir hələ, düzdür. Amma 18 yaşında qız rahat ərə gedir. Mən razıyam. Mənim oğlumla bir sinifdə oxuyan qızlar, böyük, belə baxırsan, mən elə bilirəm 15-16 yaş var. Mənim oğluma baxırsan, 11 yaşı var, elə balaca da qalıbdır. Hələ, mən fikirləşəm, bu uşaqdır, onlara baxıram. Ümumiyyətlə, oğlanlar əsgər gedəndən sonra böyük. Bax, ümumiyyətlə, oğlanlar 18-20 yaşında olan oğlanlar çox tək-tək hallarda o ki, tez böyüyürlər. Bax, məsələn, 20 yaşı var da qardaşımızın, gözlər artıq bütün dünyaya çıxır, arenaya çıxır. Amma çox azdır belə oğlanlar. 20 yaşı olsun ki, yəni baxasan, görəsən ki, bir o da yəqin ki, idmandan asılıdır, deyilmi? Bilmirəm, məni qınamayın, amma bayaq qeyd etdiyim kimi oğlanlar ya əsgər gedəndən sonra böyüyür, ya da evlənəndən sonra. Aha, idmandan məşğul olmaq üçün sözdə həqiqət var. Yaşlarından məşğul olmaq lazımdır. 12 il, 13 ildir mən idmanla məşğulam, 7 yaşımdan. 7 yaşından. 7 yaşımdan məşğulam. Aha. 10 ildir də Azərbaycanda bir nömrəyimdə, 10 qat Azərbaycan çempionu. 10 qat Azərbaycan çempionusun, maşallah. Nə tövsiyə edirsən burdan uşaqlarımıza, oğlan uşaqlarımıza? Uşaqlara bəzi böyük insanlara var üçün avaratçılıq eləməsinlər, pis vərdişlərdən uzaq olsunlar. Gəlsinlər ən yaxşı, cənab prezidentimiz də deyib ki, heç kim küçələrdə yəni pis işlərlə məşğul olmasın. Bəsdir bu çayxanada o da qaylan çəkdiniz. Gedin başa. İdmana önəm veririk. Ən gözəl şey idmandan gözəl. Heç kimə ziyan gəlməyib idmandan. Yəni xeyirdən başqa. İdmanın nə qədər də növləri var. Bəli, bəli. Onun fərqi yoxdur. Əsas idman sağlamlıqdır. Həm sağlamlıqdır, həm də elə insanlar var, alınır. Baş ucaldan bir. Bəli, bəli, bəs nə? Bilmirəm, nə deyim mən, mövzu deyil idman. Gələcən əsgərləri, igidləri, bəli. Bizdə. Bax, heç idman yarış üçün eləmir. Heç yarışa görə eləmir. Özü üçün sağlamlıq. İdmançı, bəli. Özü üçün sağlamlıq. Sağlamlıq.
Və həm də ki, idmana gedərkən də insanın əhvalı da yaxşı olur. Ümumiyyətlə, özümüzü də yaxşı hiss edirik. Mən idmana getməyə vaxtım olmur, amma çox arzu edirəm. Çox istəyirəm. Bir də görürsən, əsəb olursan, keçsən döyüş, quruş asına vurursan, əsəbin gedir, sakitləşirsən, əlbət. Bəli, bütün stres. Quruşanı, hı? Bəli, quruşanı vurub dağıdırsan, quruşa. Quruşa yazıq evi yıxılıb quruşanı. Quruşa gedib titmançılar. Quruşa deyirlər də ona? Bəli, quruşa. Quruşa. Armud şəklindədir belə, o qədər döyəşdirlər onu. Belə, Lalışqa, yeni layihələrlə səni gözləyirik. İnşallah. Çox arıqlamısan, kilo vermisən. Mətbaxda aparırsan, axı, mətbaxda da varsan da. Bəli, bir çox proyektlər də var, amma yeni proyektlər də düşünür ki, onlar sentyabrda olacaqdır. Mən bilirəm İnşallah. Ki, Lala həmişə özünə məxsus öz proyektlərlə gələcək. Ay, evyəsiz. Elə insan var ki, o elə həqiqətən efir üçün yananıb, Lala o adamlardan. Bəli, biz hamımız o adamlardan efir üçün yaramışıq. Belə, əziz tamaşaçılar, mən sizə saç dizimə, makyajıma görə İnstudiyaya da təşəkkürlərimi bildirim. Çünki onlar da dostlarımızdır və İnstudiyada Gusikimə və Zeynəbimə, makyaja görə Zeynəb, saç dizimine görə Gusik. Görürsünüz ki, mən bax belə bir gün sərgəli vəziyyətdə qarşınıza çıxmışam. Biraz fərqli İnstudiyanın köməkliyi ilə. Buradan təşəkkürlər dostlarıma. Və Zeynəb xanım, sağ olun, təşəkkür edirəm ki, gəldiniz. Verişimizin sonuna yaxınlaşırıq. Əslində hər birimiz sevirik. Vətənimizi, dövlətimizi, ailəmizi sevirik. Uşaqlarımızı, dostlarımızı sevirik. Dost çox vacibdir. Dost qazanmaq da çox vacibdir. Və itirmək olmaz. Bayaq dediyimiz kimi, kim itirsə özü peşman olacaq. İtirənin əslində də bu yaşdan sonra. Aha, burdan çox üzr istəyirəm. Natəvan Həbibinin bu gün doğum günüdür. Bu gün axşam hazırlaşırıq hamımız getməyə ora. Təbrik edirik. Natıçka, səni ürəkdən təbrik edirəm. Əziz dostum, Natəvan Həbibinin doğum günü ürəkdən təbrik edirəm. Mübarək olsun. Xoşbəxt olasan əziz dostum. Can sağlığı arzu edirəm. Bir də xoşbəxtlik. Natanın hər şey var. Dostumuz Tərlan xanım bizi izləyir. Tərlan xanıma buradan salamlar. Tərlan xala, salamlarımı çatdırıram sizə. Ağdaşda Həqiqət xanımı salamlayıram. Öpürəm. Özünüzdən müğayət olun. Bizə və Sevda xanımın doğum günüdür. Anası Ofeliya, qardaşı Vidadi ürəkdən təbrik edir. Biz də qoşuluruq təbriklərə. Və sağollaşıram bugün. Çox sağ olun. Hamıya təşəkkür edirəm. Tüm dostlarımızı və bizi seyr eləyənləri sevirik. Liderləri sevirik. Hər birinizi, bir-birimizi gəlin sevək və heç kim bir-birinə qarşı aqressiv olmasın. Hamı bir-birini sevsin ki, həyat da bizim üçün xoş olsun. İzzət oxusun, biz də sənə qulaq asaq. Sağ olun, növbət həftə görüşəcəyik.
dizim üstüne.